9 dekabr tarixinə olan xəbərləri buraxılışına TV4-də baxırsınız. Şəhərin əsas şam ağacı sabah dekabrın 10-da Rustavlinin əsas meydanında qurulan Yeni İl şəhərciyində işıqlandırılacaq. Rustavidə Yeni İl tədbirlərinin ilk sürprizi şəhərin tarixi ilə əlaqəlidir. Yeni İl tədbirlərinin əsas simalarından biri isə Yeni İl şəhzadəsi olacaq. Şəhzadə Rustavlinin əsas şam ağacını yandıracaq və Yeni İl şəhərciyinin açılışında iştirak edəcək. Bu gözəl günü Tutarçella ansamblı musiqili şəkildə qeyd edəcək. Xatırladaq ki, dekabrın 10-dan yanvarın 1-inədək Yeni İl şəhərciyi demək olar ki, hər gün yeni proqramlarla qonaqları qəbul edəcək. Rustavliləri üçün daha bir gözəl ənənəyə çevrilə biləcək yeni il öncəsi ilk bayram gözəl atəşfəşanlıqla başa çatacaq. Bugün səhər saatlarında Rustavinin Juli Şartava prospektində yolda asfaltlama işlərinə başlanılıb. Aparılan işlərlə əlaqədar dekabrın 9-undan dekabrın 13-ü səhər saat 9:00-dək sözü gedən ərazidə nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Bu barədə məlumat Rustavi meriyası tərəfindən yayımlanıb. Rustavi Bələdiyyə Şurasının iclas salında növbəti sessiya keçirilib. Şura sədri Nural Şirozyanın başçılığı ilə deputatlar gündəliyə daxil edilmiş 4 məsələni müzakirə ediblər. Şəhər Şurasının əsasnaməsinin təsdiq edilməsi haqqında bir nömrəli qərara dəyişiklik edilib. Dəyişiklik nəticəsində həm Şuranın digər üzvləri, həm də Şura aparatında çalışan şəxsləri üçün əsasnamə ilə müəyyən edilmiş davranış standartları və ayrı seçkiliyə qarşı qanunvericiliyin tələblərinə əməl olunub. Deputatların qərarı ilə Arkium Arxitektura MMC və Biznes House MMC-nin müfəssəl inkişaf planının konsepsiyası təsdiq edilib. Bugün keçirilən iclasda köhnə bazarı əhatə edən ərazidə fərdi yaşayış binalarının inşası məqsədi ilə layihə ilə müəyyən edilmiş torpaq sahəsinin 4 kadastr vahidinə bölünməsini təmin edən ətraflı bir inkişaf planı layihəsi təqdim olunub. Milli Qida Agentliyinin əməkdaşları noyabr ayında Kvemukartli bölgəsində 100-ə yaxın obyektdə yoxlama işləri aparıblar. Həyata keçirilən dövlət nəzarəti nəticəsində 9 sahibkarlıq subyekti cərmələnib. Qanun pozuntuları aşkarlandığından 2 sahibkarın fəaliyyəti isə dayandırılıb. Qeyd edək ki, regionda baş verən qanun pozuntuların 1/3-ü Rustavi şəhəri ilə əlaqəlidir. Rustavidə yeni il hazırlıqları çərçivəsində artıq əsas küçələrdən biri olan Megabrobo prospekti işıqlandırılıb. Həmçinin Gənclər Parkında şam ağacı və yeni il işıqları yandırılıb. Xatırladaq ki, Rustavinin yeni il üçün bəzədilmiş əsas küçəsi və şam ağacı sabah dekabrın 10-da axşam saat 20:00-da yandırılacaq. Rustavi Mediasının demək olar ki, bütün xidmətlərinin bilavasitə iştirak etdiyi yeni il hazırlıqları daha da aktiv mərhələyə qədəm qoyub. Səhər saatlarından Azadlıq meydanı işıqlandırılıb. Ağacların yeni il işıqları ilə bəzədildiyi Rustavini ayıran körpüdə bayram qabağı işlər sona çatdırılıb. Şəhər daxili meydanlarda da yeni il işıqları bəzənilib. Yeni il hazırlıqları çərçivəsində bugün 8-ci mikrorayonda Jürli Şartava adına meydanda yeni il bayramı münasibəti ilə işıqlandırılıb. Rubində Gürcüstana yatırılan birbaşa xarici investisiyaların həcmi 745,3 milyon dollar təşkil edib ki, bu da 2021-ci ilin 3-cü rübünün yenilənmiş məlumatlarından 2 dəfə çoxdur. 2022-ci ilin 3-cü rübündə nizamnamə kapitalı əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 6 dəfə artıb ki, bu da birbaşa xarici investisiyaların ümumi həcminin 30,3%-ni təşkil edir. Milli Statistika Xidmətinin məlumatına görə birbaşa xarici sərmayə yatırımında İspaniya 1-ci yerdədir, 2-ci yerdə Böyük Britaniya, 3-cü yerdə isə İrlandiya qərarlaşıb. İlk 10 investor ölkə ümumi investisiya yatırımlarının 86,5%-ni təşkil edir. Çalka gündüz müsbət 4 dərəcə, gecə mənfi 6 dərəcə, şaxta olacaq. Duman isə gündüz müsbət 5 dərəcə, gecə mənfi 5 dərəcə, şaxta. Tetrisxaro gündüz müsbət 2 dərəcə, gecə mənfi 4 dərəcə, şaxta gözlənilir. Bonn isə gündüz müsbət 6 dərəcə, gecə mənfi 1 dərəcə, şaxta olacaq. Mardeoli gündüz müsbət 6 dərəcə, gecə 0 dərəcə. Qardabani gündüz müsbət 7 dərəcə, gecə mənfi 1 dərəcə, şaxta olacaq. Tbilisi gündüz müsbət 6 dərəcə, gecə mənfi 1 dərəcə, şaxta.
Nəhayət şəhərimiz Rustavidə gündüz müsbət 7 dərəcə, gecə mənfi 1 dərəcə şaxta gözlənilir.